8-11 aprel tarixlərində Azərbaycan Nəşriyyatları Assosiasiyası, İctimai Birliyi, Gənclər və İdman Nazirliyi, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi, Mədəniyyət Nazirliyi, həmçinin Elm və Təhsil Nazirliyinin təşkilatçılığı ilə 2-ci Uşaq Kitab Festivalı keçiriləcək. Üç alma uşaq ədəbiyatının da iştirak edəcəyi festivalda bütün kitablara 30-70% endirim ediləcək. Sərgidə Azərbaycan Klassikləri seriyasının bütün kitablarına 50% endirim tətbiq olunacaq. Sərginin keçirildiyi ərəfədə müxtəlif kitab təqdimatları, master-klasslar, məşhurların nağıl saatı, kukla teatrı, əyləncəli tamaşaların keçirilməsi nəzərdə tutulub. Bundan əlavə uşaq yazıçılar Reyhan Yusifqızı, Sevinç Nuruqızı, Zahid Xəlil, Aybəniz İsmayilova, Mürşid İsmayilzadə, Yuliya Kərimova ilə imza saatları baş tutacaq. Qeyd edək ki, sərgi 8-11 aprel tarixlərində Heydər Əliyev adına Bakı İdman Sarayında saat 10:00-dan 19:00-a qədər davam edəcək. Giriş pulsuzdur. Şəms Quliyev Azrət Bayramlı APA TV